15'i Hakan Hut Kral MMC'nin şirketine daxil olmuşam. Orada saat işləmsizi vəzifəsində işləmişəm. İşlədiyim müddətdə mənə müqavilədə 700 manat danışılıb ki, aylıq sənin əmək haqqın 700 manat olacaqdır. Yəni o 700 manatı mən bir ay görmüşəm. İşlədim, birinci ay 700 manat görmüşəm. Qanunumuza müraciət edən Vüsal Rəhimli və Bəhruz Fərəcov heç bir səbəb göstərmədən işdən çıxarıldıqlarını iddia edirlər. Onların sözlərinə görə Kral Ət və Ət Məhsulları adlı şirkətdə işlədikləri zaman maaşlarını tam ala bilməyiblər. Bundan başqa onların sözlərinə görə şirkətdə işə girən hər kəs artıq işdən çıxma ilə bağlı sənədi imzalayır. Şirkətin sahibi isə istədiyi vaxt imzalanmış sənədə tarix qoyub işçini işdən çıxarda bilir. İyul ayının 10-u iclas oldu. İclas olundan sonra şirkət direktoru Yavuz Həsənov çağırdı ki, çıx yuxarı, çıxdım yuxarı, dedi işdən azadsan. Mən dedim, nəyə görə bir səbəb göstərdin ki, bəs hansı səbəbi görə mən işdən azad edirsiniz? Dedi, işləyə bilmirsən, işin xoşuma gəlmir, ona görə səni işdən azad edirəm. Mən də işlədim bu 10 gün ərzində əmək haqqımı istədim. Dedi, o əmək haqqın haqqında danışma ilə. O əmək haqqı verilməyəcək sənə. Ailədə tək mən işlədiyimə görə, yəni hal-hazırda işsizəm. Cənab prezidentin qərarı da var ki, pandemiya dövründə heç bir sahibkarlar işçini işdən azad etməsin. Yəni, mən də qalmışam işsiz. Yəni, ona görə də haqqımı tələb edirəm ki, məni işdən təmin eləsinlər. Bəs işdən təmin eləmirsə də mən aylıq, 2 aylıq təzminat ödəməlidir. Bəs 2 aylıq təzminatımı ödəsin. Fevral ayında Hakan Foods şirkətinə işə qəbul olmuşam. Onun bir qolu vardı, Kral Ət və Ət Məhsulları. Deməli, orada mən işə götürəndə 1500 manat əmək haqqı ilə qeyd eləmişdilər. Havuş indiyə qədər mən o 1500 manat əmək haqqını heç vaxt almamışam. 701 almışam, 501 almışam, 475 manat 1 almışam, 1000 manat 1 almışam. Hamısı fərqli-fərqli olmaq şərti ilə. İyul ayının 6-sında saat 7 olardı, belə deyək, 7 radələrində. Şirkətin rəhbəri Yavuz Həsənov birbaşa otağında rəy bildirdi ki, sən işdən azad edirəm. Səbəb göstərməyini istədim, heç bir səbəb göstərmədən məni işdən azad elədi. Və ona dedim ki, cənab prezidentimizin qərarı var ki, pandemiya dövründə heç bir işçilər təxris olunmasın, işdən azad olunmasın və əmək haqqları da tam şəkildə verilsin. Yalnız bunun sözündən elə çıxdı ki, belə deyək də, bu şirkət mənimdir, mən heç kəsə tabi olmuram. Buna baxmayaraq, səhərsi günü mən ona Yavuz müəllimə zəng elədim. Zəng elədim ki, mənim bəs əmək haqqımı yerdə qalan hissəsini vermək lazımdır, o mənim haqqımdır, mən sizdən başqa heç bir şey istəmirəm. O dedi ki, mən nə vaxt qazanaram, sizə də onu əmək haqqını verərəm. Körpə övladım var, məndən başqa evdə işləyən heç kəsi yoxdur. Yaşlı xəstə anam var. Bunlara mən bu dövrdə, pandemiya dövründə hal-hazırda mən iş tapa bilmirəm, mən necə bunları dolandıra bilərəm? Yalnız məqsədim odur ki, ondan başqa heç bir şey istəmirəm. Sadəcə mənim əmək haqqımı versin. Və mənim timsalımda məndən sonra bir neçə şəxslər də işdən çıxardı. Yəni bizlərdə satış nümayəndələri var, onları da işdən çıxardı. Digərləri də, bir neçə nəfərlər də var ki, onları da 3 ay, 4 ay işləyərək işdən azad edir. Yəni bu adam bu cür insandır. İnsanların haqqına girir, özü də halallıqdan söhbət edir. Amma necə halal ola bilər ki, mənim bugünkü günü övladım evdə ac olaraq qalır, məni işdən azad edib, mən heç yerdə iş tapa bilmirəm. Mənim əmək haqqımı kəsib və kimlərəsə verir və nəyəsə sərf edir, onu da deyə bilmərəm. Mən satış menceri, yəni bölgə müdürü vəzifəsindəyəm. Vakansiyada göstərilir bölgə müdürü 1500 manat, yəni bu rəsmi sənəddə də var, vakansiyanın saytında da var. İndi onu da çəkiliş olaraq artıracam ora. 1500 manat, amma havu ki, portala 30 durur 267 manat. Və bu da o deməkdir ki, vergidən kütləvi şəkildə yayınır. Yəni, bunlar hamısı səbəbdir. Və mən sabahsı günü soruşanda gələcəyim üçün, mən deyirəm ki, mən pensionla fonda mənim işlədiyimə görə nəsə kapsentlər yığılsın. Amma 267 manatla necə kapsent yığıla bilər ki? Bu şirkət öz xeyri üçün çalışır, amma olmaz, vergidən yayınmaq olmaz. Dövlətin qanunu var, qaydası var. Əgər bu şirkət fəaliyyət göstərirsə, qazanırsa, bizlər orada çalışırıqsa, bunlar tam şəkildə ödənməlidir. İşə qəbul edəndə işçiləri
işi hələ qəbul olmamış, çıxma ərcəsində qol çəkdirir və ona tarixin qoymur. Çünki istədiyi vaxt tarix qoyub, ya da işdən çıxardır. Və səbəb onu görsədir ki, belə deyək də, indən özümü mən sığortalayıram, sabah günü nəsə bir problem olanda mən aynı momentində qərar verib işdən azad edə bilirəm.